Dezinformasiyanın yayılmasından danışarkən onu ortaya çıxartmaq, müəyyən etmək üçün düşünürəm ki, dezinformasiyanı yaymaq üçün istifadə olunan taktikalara nəzər salmaq olduqca faydalı ola bilər. Düşünürəm, hamımız gündəlik həyat qayğıları ilə məşğul olarkən heç də tez-tez xəbərləri nəzərdən keçirdəndə onlar üzərində uzun bir müddət baş sındırmırıq. Yəni onlar doğrudan da mı həqiqəti əks elətdirir ya yox, buna çox da vaxt sərf etmirik. Lakin dezinformasiyanın sonra yarada biləcəyi zərərləri istər şəxsi mənada, istərsə də ictimai mənada vura biləcəyi ziyanları nəzərə alaraq düşünürəm ki, dezinformasiyanın yayılmasında istifadə olunan taktikalarda məlumatlı olsa, bu bizə belə məlumatları tez tanımaqda olduqca faydalı ola bilər. Dezinformasiyanın yayılmasında hansı əsas taktikalardan istifadə olunur? Bunlardan biri və ən geniş yayılmış olanı insanların emosiyalarına təsir etməklə dezinformasiyanın yayılmasına nail olmaqdır. Bu nə deməkdir? Müəyyən hisslər var ki, onlar hansılardır? Bunlar qorxu, inamsızlıq, qəzəb, əsəbi olmaq və ya şok hissi yaşamaq qısa müddətli də olsa, tədqiqatların göstərdiyinə görə bunlar insanları tez, hər tərəfli düşünmədən, situasiyanı hər tərəfli dəyərləndirmədən məlumat paylaşmağa sövq edən duyğulardır. Çünki onlar həmin vaxt olduqca güclüdür və aktualdır və əslində bu bizim bir sıra olduqca yaxşı mənbəyə əsaslanan insani instinktlərimizdən irəli gəlir. Nə demək istəyirəm? Bir xəbər üzərindən məsələyə baxaq. Deyək ki, belə bir xəbər oxuyuruq ki, 5G xərçəng xəstəliyinin yayılmasına səbəb olur. Bu xəbər oxunduğu zaman sizdə bir neçə kəskin emosiyaları tətikləyə bilir. Hansıdır bu emosiyalar? Birincisi, sağlamlığımız üçün qorxudur. Yəni, sağlamlığınız üçün qorxursunuz və təbii olaraq öz yaxınlarınızı, sevdiklərinizi də bu təhlükədən xəbərdar etmək istəyirsiniz. İkinci, qəzəb. Əsəb hissi keçirirsiniz. Nəyə görə keçirirsiniz? Çünki sağlamlığınız təhlükədədir. Hökumət bundan məlumatlıdır, amma yenə də 5G texnologiyalarının quraşdırılmasına davam edir. Çünki xəbər belə təqdim edir. Və siz qəzəbinizlə mübarizə aparmaqda öz yaxınlarınızdan dəstək axtarırsınız. Ona görə məlumatı paylaşırsınız. Və ikinci, inamsızlıq. Yəni, hökumətə və yaxud hadisə ilə bağlı olan qurumlara qarşı etibarınız, güvəniniz zədələndiyi üçün təbii olaraq belə hallarda biz yaxınlarımızı da istəyirik məlumatlandıraq ki, onlar da həmin qurumlara, həmin təşkilatlara etibar etməsinlər. Yəni, göründüyü kimi bu emosiyalar əslində olduqca yaxşı və təbii insani instinktlərə əsaslanır. Lakin dezinformasiyanı yaradanlar və yayanlar da məhz bunlara istinad edərək inanırlar ki, onlar nə qədər güclü emosiyalara toxuna bilsələr, yaratdıqları məzmunun daha sürətlə yayılmasına və paylaşılmasına səbəb olarlar. Bir neçə saniyəliyə bu xəbəri açıb sadəcə məlumat almaq üçün oxuyan insan öz qayğıları var, öz işi gücü var. Birdən-birə bir neçə hissi, güclü emosiyanı birdən yaşadı. Qorxu yaşadı, inamsızlıq yaşadı, təhlükə hiss etdi və s. Nə edə bilər? Birinci, dərindən nəfəs alsın, fasilə versin. Fasilə veririk, bir neçə qısa sualı özümüzə veririk. Birincisi, məlumatın mənbəyi nədir? Baxırıq ki, əgər məzmunun içərisində mənbə göstərilməyibsə və ya aydın deyilsə, müraciət edirik başqa internet axtarış saytlarına və baxırıq ki, mənbə həqiqətən də doğrudur mu bu məlumat, həqiqidirmi? İkinci, məlumatı səsləndirən, paylaşan kimdir? Bu məqamda mən Mövlana Cəlaləddin Ruminin çox gözəl bir ifadəsi var. Çox qısa məncə bu fikri ifadə edər. O deyir ki, bir sözə baxıram sözdümü deyə, bir də söyləyənə baxıram adamdımı deyə. Biraz sərt olsa da, əslində bunu bura aid etmək olar. Çünki məlumatı kim deyib, burada səlahiyyətli şəxs və ya ekspert dəqiq göstərilibmi? Çünki bəzən ümumi filan sahədən olan ekspertlərin rəyinə görə. Əgər orada həmin ekspertin və ya səlahiyyətli şəxsin adı və soyadı, kimliyi dəqiq göstərilməyibsə, bu heç bir
dəlil, heç bir sübut təşkil etmir. Və nəhayət üçüncü, mənim özümün də şəxsən dəfələrlə başqalarına verdiyim bir suala gəlirik. Bu sualı özümüzə veririk. Mən bu informasiyanı niyə paylaşmaq istəyirəm? Niyə başqalarına bunu məhz mən yaymaq istəyirəm? Cavabınız odursa ki, mən sadəcə bu məlumatı başqaları ilə də paylaşmaq istəyirəm. Biraz gözləyirik, məlumatı dəqiqləşdiririk, düzgünlüyü təsdiq edirik. Ondan sonra paylaşırıq ki, yaxınlarınıza verdiyiniz məlumat da sizə etibarsızlıq kimi, güvənsizlik kimi yox, əksinə sizə olan inamlarının möhkəmlənməsi kimi geri dönsün. Çünki sosial mediada ən çox rast gəlinən hallardan biri başlığı görərək yazının və ya videonun tərkibinə daxil olmadan sırf başlığın yaratdığı həyəcanla, emosiyalarla paylaşılmadı. Ona görə gözləyirik, vaxtımız olanda tərkiblə tanış oluruq, əmin olandan sonra paylaşırıq.